kalbin ışığında yol gedən zülmət çağı dağlar aşar yorulmaz. Yolları bürsə də duman, çən, iki durna uçar qoşa, yorulmaz. Görürsən mi buludların selini? Gəlib tutdu bu dağların belini. Əlini ver, ömür dostum, əlini. Əl kəmə, mərk yapşa, yorulmaz. Çox mübarək, subaylar üçün olsun. Onu 10-cu ay 2010, gözəl tarixdir. Əvvələn mən çiçəkli doğma Azərbaycan torpağından, odlar diyarından sizin hər birinizə bol bol salam gətirmişəm. Hər birinizə atəşli salamlayıram. Çəməndə çiçəyəm, sümbüldə dənəm. Sevgidə, sevincdə dağlara tənəm. Dünyanın ən xoşbəxt adamı mənəm. Gəlmişəm sizləri sevindirməyə. İçimdə işıq var, ulduz var, ay var. Könlümdə çağlayan dəli bir çay var. Qəlbimdə Allahın verdiyi pay var. Gəlmişəm sizləri sevindirməyə. Hər sevgi bir dünya, bir kainatdır. Gəlmişəm dünyanı sevindirməyə. Gəlmişəm sevgiyə könül bağlayan iki gül balanı sevindirməyə. Bəli, bu sevinç təkcə mənim sevincim deyil. Burada əyləşən hər bir qonağın sevincidir. Axı bu günləri Krasnoyarskda, İlyas müəllimin evində, Dadaş müəllimin evində bir ocaq qalar. Ocağın işığına toplaşan bütün qonaqlara, dostlara mən gözəl istirahət xoş arzular diliyirəm. Ocaqdan bol götürüb ailə həyatı quran Eldar bəyə, Günay xanıma, Allah xaladan xoşbəxtçilik diliyirəm. Bugün mayası saf məhəbbətdən yoğrulmuş bir Azərbaycan ailəsinin təməli qurulur. Bugün həyatının mənalı vaxtını, ömrünün şahlıq taxtını, həyatının güllü, çiçəkli vaxtını, barrı, bəhərri vaxtını Günay xanım Eldar bəyə bəxş edir. Və sözsüz ki, Eldar bəy də öz növbəsində öz məhəbbətini, sədaqətini öz kiçik dünyasından, nazlı sonasından Günay xanımdan əsirgəməyir. Ay Allah taala, bu paydan hamıya payla, olmayanların olsun harayla, hayla. Çimçıraqla bəzənibdir toyunuz, nur çilənib torpağına daşına, bir quyudan alınıbdır suyuz, sağ əlin sevənlərin başına, gəlir qiymət bilənlərin başına. Çiçək kimi bəzəksiniz həyata, çətin bir də ötən günlər qayda, darıxmayın, xanım ana, bəy ata, sağ əliniz ataların başına, sağ əliniz anaların başına. Gör bu toyda neçə əmi dayı var. Bu düğündə hərənin öz payı var, hələ neçə qardaş, bacı toyu var, sağ əl öz qardaşların başına, sağ əl öz bazıların başına. Və yeri gəlmişkən, burada Elm Əzun Şahlıq Sarayını tikib xalqın ixtiyarını verən rakib qardaşıma mən dərin təşəkkürüm bildirəm. Bax, nəticəsi də budur ki, balaların ziyafəti olur. Əzizinə bəxtinə, taleyinə bəxtinə, gəlimiz Günay düşüb Eldar bəyin bəxtinə. Əlimi attım almaya, alma yerdə qalmaya. Allah Günayı yaradıb Eldar subayı qalmaya. Qurban kəsin boyuza, Tanrı yesin dadıza. Eldar bəy, Günay xanım, bir xayiş eləyəcəm. 200-də qalxın ayağa. Dostlar baxsın boyuza. Sevgi sizi çəkib başa. Nə gözəlsiz bugün qoşa. Ay bu tövbə gəlini, siz layiqsiz gün olmuşa. Bax belə, qoy hamının balasının çırağı yansın. Əyləşin, dərin təşəkkürüm bildirin. Eşq olsun sizlərə. Sizi qoşa qarıyasınız. Bir-birinizə qarıyasınız. Azərbaycan, mənim elim, Azərbaycan, mənim dinim.